Salam, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 9-u olan buraxılışını təqdim edirik. Xarici İşlər Naziri Ceyhun Bayramov Nyu-Yorkda BMT Baş Assambleyasının 77-ci sesiyasının yüksək səviyyəli həftəsi çərçivəsində Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden tərəfindən təşkil edilən rəsmi qəbulda iştirak edib. Bu barədə Xarici İşlər Nazirliyinin mətbuat idarəsi məlumat yayıb. Xarici İşlər Naziri Ceyhun Bayramov həmçinin Nyu-Yorkda BMT Baş Assambleyasının 77-ci sesiyasının yüksək səviyyəli həftəsi çərçivəsində İslam Əməkdaşlıq Təşkilatına üzv dövlətlərin Xarici İşlər Nazirlərinin illik əlaqələndirmə görüşündə də iştirak edib. Xarici İşlər Nazirliyi ilə verilən məlumata görə Pakistanın sədrliyi ilə keçirilmiş görüşdə Nazir Ceyhun Bayramov çıxış edib. Nazir qeyd edib ki, Azərbaycan İslam Həmrəliyinə sadiqliyi, insanlığın inkişafı və rifahı naminə əbədi İslami dəyərlər olan sülh, tolerantlıq, birlik, harmoniya və ədalət istiqamətində çalışır. Həmçinin Ceyhun Bayramov müsəlman dünyasının bir çox yerlərində artan qeyri-sabitlik və toqquşmalardan ölkəmizin narahatlığını diqqətə çatdırıb. Bundan başqa nazir bölgədə sülh və sabitliyin təmin edilməsi istiqamətində Azərbaycanın addımları barədə məlumat verib və İslam Əməkdaşlıq Təşkilatına Azərbaycan ərazilərinin işğalı və post-münaqişə dövründə ölkəmizə göstərdiyi geniş və davamlı dəstəyə görə təşəkkür edib. Avropa İttifaqı fiziki şəxslərə məhdudiyyətlər və əməkdaşlığın texnoloji hissəsinə yönəlmiş iqtisadi tədbirlər daxil olmaqla Rusiyaya qarşı yeni sanksiyalar paketi hazırlayır. Bu barədə Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Siyasəti üzrə Ali nümayəndəsi Josep Borrell BMT Təhlükəsizlik Şurasının Ukrayna üzrə nazirlər toplantısından sonra jurnalistlərə bildirib. O qeyd edib ki, Avropa İttifaqı Şurası ayrı-ayrı şəxslərə qarşı yeni sanksiyalar paketini araşdırır. İndi onların adını çəkə bilmərəm. Həmçinin əməkdaşlığımızın texnoloji hissəsinə yönəlmiş iqtisadi sanksiyaların tətbiqi də araşdırılır. Təl-Əviv münaqişəyə son qoymaq məqsədi ilə iki xalq üçün iki dövlət yaratmağa hazırdır. Bunu BMT Baş Assambleyasında İsrailin baş naziri Yair Lapid deyib. O, fələstinlilərlə iki dövlət əsasında razılaşmanın İsrailin təhlükəsizliyi üçün doğru addım olduğunu deyib. Nazir bildirib ki, bu həm də İsrail xalqının əksəriyyətinin fikridir. Bu arada İsrail koronavirusa qarşı 5-ci doza vaksina hazırlaşır. Vaksinasiyaya xüsusən 65 yaşdan yuxarı və risk qrupun aid olan sakinlər cəlb olunacaq. İsrailin Səhiyyə Nazirliyinin verdiyi məlumata əsasən yeni peyvənd orqanizmin koronavirusun ola biləcək yeni ştamına qarşı müdafiəsini gücləndirəcək və yoluxma sayını minimuma endirəcək. Pandemiyanın sonuna doğru getdiyimizi bəyan edə bilərəm. Bu şad xəbəri Səhiyyə Naziri Teymur Musayev jurnalistlərə açıqlamasında deyib. Nazir həmçinin Azərbaycanda vaksin ehtiyatına toxunaraq bildirib ki, ölkədə kifayət qədər ehtiyat var. İndiyə kimi vaksinasiyadan keçməmiş vətəndaşlarımızı bu prosesə qoşulmağa çağırıram. Pandemiya gəldikdə bilirsiniz ki, bir neçə həftə öncə Ümumdünya Səhiyyə Təşkilatının rəhbəri Dr. Tedros Ghebreyesus bəyan etdi ki, artıq işıq ucu görünür və pandemiyanın ilk günlərindən başlayaraq bugünkü gün üçün ölüm sayıları ən minimal həddədir, yoluxma sayıları hələ də mövcuddur. Lakin bu bizə vadar edir ki, ümumiyyətcə pandemiyanın sonuna doğru getdiyimizi bəyan edə bilərik. Belə, hörmətli tamaşaçılar, bu saatdan da sizə çatdıracağımız xəbərlər bunlar idi. ITV Xəbərin növbəti buraxılışı saat 12:00-da olacaq. Sağ olun.